Azərbaycanımız getirəcəm avadlar. 2 saat gözləyirəm ki, Azərbaycan işləyəcək, su götürəcəkdir. Ağa da qaldı, valla getməliyik, yaxınız olmaz. Dövlət may, kirin may, pul verin. Onu da verirəm, kənar daşıyıram qapıya. Valla. Yaxşı. Valla. Yox, yox, nə bizim? Bir müddət öncə Bərdə rayonu Şahvəlilər kənd sakinlərinin susuzluğa etiraz olaraq kənd yolunu bağlamaqları haqqında məlumat vermişdik. Efirə verdiyimiz görüntülərdə polis zorakılığı görünməsə də həmin kənd sakinlərindən biri əslində etiraz zamanı polis zorakılığının olduğunu və saxlanılanların olduğunu deyir. Bu məlumatı az öncə adının çəkilməsini istəməyən sakinlərdən biri kanalımıza göndərib. Məlumatı əks etdirən səs yazısını sizə təqdim edirik. 3 nəfər aparıblar. İkisi qadındır, bir də Rəşid adında oğlandır. Qadınları bıraxdılar, amma Rəşidə 10 sutka veriblər. Əsas kadrlar Rəşid olubdur, çəkilişi çəkən Rəşid olubdur. Ona görə də onu aparıblar. Deməli, Rəşid polis zorakılığını çəkdi. Orada qadınları itələyirmiş, hansısa bir kapitan. Qarayanız kapitanıymış, adını bilmirlər cəmatı. Mən qorxuram, ərim qorxur. Çıxıb da məldə suyu. Hamı səndə. Qorxuram, ərim qorxur. Qorxuram, ərim qorxur. Qorxuram, ərim qorxur. Qorxuram, ərim qorxur.